2022-ci ilin yanvar-mart aylarında Azərbaycanda qida məhsullarının istehsalında artım qeydə alınıb. Dövlət Statistika Komitəsinin açıqlamasına əsasən, ötən ilin müvafiq dövrü ilə müqayisədə qida məhsullarının istehsalında 9,4% artım olub. Tütün məmulatlarında 4,5% artım, içki istehsalında isə 20% azalma var. İqtisadçı Elmir Səfərli deyir ki, daxili istehsaldakı inkişafın səbəbi pandemiya zamanı daxili bazara ehtiyacın artmasıdır. Təbii ki, pandemiya və eyni zamanda pandemiya sonrası post-pandemiya dövründə dünya ölkələrində baş verən ərzaq qiymətlərinin artırılması, inflyasiya həddinin normadan gözlənilənən çox olması Azərbaycanda da həmin ərzaq və qida məhsullarının qiymətinin avtomatik olaraq artırılmasına səbəb olmuşdur. Və bu baxımdan daxili tələbatın ödənilməsi üçün daxili istehsalın daha çox həcminin artırılması, hələ bu həcmdən də daha çox artırılması çox önəmlidir. Çünki bunun üçün bizim yetəri qədər daxili resursumuz var, yetəri qədər xammalımız var və bir çox ərzaq məhsullarının yerli səviyyədə istehsalı bu xammallardan istifadə edərək baş tuta bilər. Əsas məhsullardan margarin istehsalı 28,1%, qənd və şəkər tozunun istehsalı 21,7%, kərə yağının istehsalı 1,5% artıb. Duru bitki yağlarının istehsalı isə 14,1% azalıb. Ekspert bildirir ki, bu proses gələcəkdə idxaldan asılı ölkə kimi Azərbaycan üçün böyük önəm kəsb edir. Xarici ölkələrdə baş verən həm iqtisadi və həm də siyasi faktorların təsiri Azərbaycandan yan ötüşmədiyi üçün gələcəkdə də daxili istehsalın həcminin daha da artırılması bir növ ərzaq təhlükəsizliyinin təmin olunması üçün zəruri hesab olunur. Digər tərəfdən biz daxili resurslardan istifadə edərək ərzaq və qida məhsullarının artırılmasının həm də ixrac potensialımızı artırmış oluruq. İqtisadçı qeyd etdi ki, ölkəmiz öz tələbatını ödəmək üçün ərzaq təhlükəsizliyini formalaşdırmalıdır. Bu, hər hansı siyasi və ya iqtisadi münaqişə zəminində digər ölkələrdən asılılığı maksimum dərəcədə azaldır.